Ciyəri sizə sevdirəcək çox möhtəşəm bir üsul deyəcəm. Öncə quyruğu lay-lay doğrayırıq. Qoyun quyruğundan söhbət gedir. Daha sonra ciyərin, mən dana ciyəri götürmüşəm. Üst pərdəsini mütləq çıxartmaq lazımdır ki, sərt olmasın. Ondan sonra ciyəri də nazik deyəndə ki, barmaq qalınlığında doğrayıram. Ciyərləri əvvəlcədən yumuşam, tərtəmiz, suyu axıbdır. Daha sonra tavaya quyruğu əlavə edirəm. Quyruq yağını buraxır. Ondan sonra ciyəri gür xodda bişirirəm, o yüz bu yüz, quyruq yağında. Sonra həmin quyruqları da tavaya yerləşdirirəm. Ən sonda ciyərə duz vurdum, ondan sonra turşu. İlahi, bu bilirsiniz nədir? Qızlar, kabab nədir bunun yanında? Heç nə. Ondan sonra yuxanın içinə quyruq, ciyər yerləşdirib ləzzətlə yeyirsiniz. Dəhşət ləzzətlidir.